Prezident İlham Əliyev Azərbaycan Respublikasının radio tezlikler üzrə dövlət komissiyasının yaradılması haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycan Respublikasında radiokommunikasiya vasitələrindən və yüksək tezlikli qurğulardan istifadənin səmərəliliyini artırmaq və bu sahədə dövlət orqanlarının fəaliyyətini əlaqələndirmək məqsədi ilə Azərbaycan Respublikasının radio tezlikler üzrə dövlət komissiyası yaradılıb. Dövlət komissiyasının sədri Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri, üzvləri isə Müdafiə və Daxili İşlər Nazirlərinin müavinləri, Dövlət Təhlükəsizlik Xidməti Rəisinin müavini və Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidməti Rəisinin müavinidir. Komissiyanın qərarı ilə dövlət orqanlarının nümayəndələri dövlət komissiyasının işinə cəlb edilə bilərlər. Nazirlər Kabinetinə bir ay müddətində Azərbaycan Respublikasının radio tezliklər üzrə dövlət komissiyası haqqında əsasnamənin layihəsini hazırlayıb Azərbaycan Respublikasının prezidentinə təqdim etmək tapşırılıb.